Bismillahirrahmanirrahim. Bəhlul Danəndənin hikmətli nəsihətləri. Bir gün bir nəfər şəxs qəbristanlığın yanından keçən zaman görür ki, Bəhlul Danəndə qəbristanlıqda əyləşib. Bəhlula yaxınlaşıb, ondan soruşur. Bəhlul, burada qəbristanlıqda nə edirsən? O isə cavabında belə deyir. Mən elə bir yerdə, elə bir toplumun yanında əyləşmişəm ki, mənə əziyyət etmirlər, mənə həsət aparmırlar, mənə töhmət vurmurlar, yalan danışmırlar, tənə vurmurlar, xəyanət etmirlər. Bütün bunlardan önəmlisi odur ki, onların yanından uzaqlaşdıqdan sonra arxamca pis sözlər danışmırlar. Onun üçün qəbristanlıqda oturmuşam.